Azərbaycanın Kəlbəcər rayonunun Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilməsindən 23 il ötür. Kəlbəcər bir neçə gün davam edən döyüşlərdən sonra 1993-cü il aprelin 22-də işğal edilib. Dağlı Qarabağ ərazisindən kənarda yerləşən 1936 kvadrat metr ərazisi olan Kəlbəcərin işğal edilməsi nəticəsində günahsız insanlara vəhşicəsinə divan tutulub, 511 dinc sakin öldürülüb, 321 nəfər təəsir götürülüb və itkin düşüb. 58 min rayon sakini ata-baba torpağına didərgin salınıb. İşğal nəticəsində Kəlbəcərdə 130 yaşayış məntəqəsi ermənlərin nəzarətinə keçib. 97 məktəb, 9uşaq bağçası, 116 kitabxana, 43 klub, 42 mədəniyyət evi, 9 xəstəxana, 13 min fərdi mənzil dağıdılıb. 37852 hektar meşə sahəsi təbiət ehtiyatları, o cümlədən zəngin qızıl yataqları talan edilib. 1993-cü ilin qiymətləri ilə Kəlbəcərin xalq təsərrüfatına 703 milyard 528 milyon rubl yan vurulub. İşğal nəticəsində rayonun bir çox ziyarətgahı və daha neçə-nəçə mədəni tarix xabidələri dağıdılıb. Kəlbəcərin işğalından sonra BMT-nin Təhlükəsizlik Şurası 822 saylı qətnamə qəbul edib. Qətnamədə bütün işğalçı qüvvələrin Kəlbəcər və Azərbaycanın digər işğal olunmuş rayonlarından dərhal çıxarılması tələb olunsa da həmin qətnamə hücumlədən sonradan qəbul olmuş daha 3 qətnamə yerinə yetirilməyib. Bununla yanaşı BMT vəfatətin prinsiplərinə zidd olaraq 1999-cu ildən kälbəcə rayonu ərazisində ermənilərin süni şəkildən məskunlaşdırılmasına başlanılıb.